Salam əziz izləyicilər, bugün biz çox maraqlı bir mövzuya toxunmuşuq. Əslində yol hərəkəti, avtomobil dünyası falan belə bir mövzu deyil. Sadəcə sürücülərə tövsiyə xarakterli bir mövzudur. Sürücülərin sağlamlıq məsələsi. Son vaxtlar çox təəssüflər olsun ki, dükkan arxasında infarkt keçirmə, ürək tutmasından ölüm halları baş verir və bu da digər nəqliyyat vasitələri ilə toqquşmalara gətirib çıxarır. Yəni sürücü ölür, avtomobil idarə etmədən çıxıb digər avtomobillərlə toqquşur və böyük faciələr baş verir. Və əsas hadisələr sırasında da yuxulu halda, dükkan arxasında yatan sürücülərlə bağlı müşahidələr də var. Bunlar qeydiyyata alınır belə hadisələr. Bəs bunlar nədən baş verir? Niyə baş verir? Bizim dəyərli diyetoloqumuz Həkim Tutu Zeynalova studiyamızdadır. Tutu xanım, sizi salamlayıram. Hoş gördük. Uzun çok maraqlı bir mövzu belə müzakirələrdən sonra axır ki sizlə studiyamızda görüşmək bizə qismət oldu. İlk əvvəl bu sualı vermək istəyirəm ki, mən kök sürücü sayılıram mı? Əslində artıq çəkili sürücü sayılırsınız. Mən ilk növbədə avtosfer tamaşaçılarını, izləyicilərini salamlamaq istəyirəm. Hər kəsə sükan arxasında belə deyək, daha sakit və təhlükəsiz olmağa arzu edirəm. O ki, qaldı mövzumuza və sizin artıq çəkili olub olmadığınızı, hə, biraz artıq çəkili hesab olunursunuz, amma piyləmədən söhbət getmir burada. Orxanla sizə söz veririk ki, gələn veriliş də artıq nümunəvi sürücü kimi çıxacaq qarşınıza. İnşallah. Ha, Tutu xanım, mövzumuz gəlin birinci bu şişman sürücüləri və yaxud da artıq çəkili sürücüləri qeyd edək. Dükkan arxasında onlara nə kimi problem yaradır? Yəni siz daha çox nələri müşahidə edirsiniz və sonra ardınca digər suallarım olacaq. Aha, ümumiyyətlə gəlin ondan danışaq ki, sürücü olmaq özü piylənmə riskini, artıq çəkili olma riskini artırır. Belə ki, məsələn, mənim yanıma gələn pasiyentlər də çox vaxt deyir ki, tutuqam, mən maşın alandan sonra kökəldim. Və yaxud artıq, deyək ki, mən haradasa maşını park edib, biraz yol məsafə gəzmək mənim üçün çox çətin gəlir. Çalışıram ki, biz bunu qayda pozan sürücüləri də görürük, hansısa mağazaya girəcəksə düz yolun ortasında maşını saxlayır, yolu bağlayır. Yəni, sanki özünə əziyyət verir, bir 200 metr gəzsə, 200 qram yağı gedər deyə narahatdır, bilmirəm hərdən, mən çox əsəbləşirəm, açıq yolda belə hadisələr görəndə. Və əslində, artıq çəki problemini yaradan faktorlardan biri də məhz bizim maşınımızdır, bizim sürücü olmağımızdır və statistikada göstərir ki, İldə 19 min kilometrdən artıq yol gedən sürücülərin deməli piylənməyə yaxalanma riski 30% daha çoxdur. Yəni bu bizim artıq çəkili olma riskimizi 30% daha artırır. O ki, qaldı kilolu sürücülər, təbii ki, burada biz bir çox problemlər görürük. Bir çox xəstəliklərin yaranma ehtimalı artır sürücülərdə, xüsusilə də uzaq yol sürücülərində. Bu, ürək damar xəstəlikləridir, uroloji xəstəliklərdir, sirik yolu infeksiyalarıdır, insult hallarıdır, elə artıq çəkinin özü və digər problemlər. Və xüsusilə də siz doğru qeyd etdiniz ki, əsas da sürücülərin yolda yatmağıdır. Ümumiyyətlə, artıq çəkili insanlarda bir çoxlarında yuxu apnoesi olur. Yəni, bunlar gecə özləri bilmirlər. Bunu adətən partnyorları, həyat yoldaşı və s. deyir ki, məsələn, gecə bir anda sanki, elə bildim ki, nəfəs alınır və bir də belə dərin nəfəs alaraq oyanırlar. Əslində bu insanlar artıq növbəti gün yorğun oyanırlar və gün ərzində özlərini daha yuxulu hiss edirlər və buna görə də sükan arxasında çox vaxtı yatırlar. Mənim məsələn çox pasiyentlərim olub ki, xanımlar mənə zəng edib, yoldaşım 3 dəfə, 4 dəfə qəza keçirdi, artıq çəkilidir, onlar bizə kömək eləyir, mən qorxuram ki, ona sükan arxasında nəsə olacaq. Təbii ki, əgər yuxu gəlirsə, maşını saxlayıb yatmaq lazımdır. Amma buna... Və dərhal. Dərhal. Çünki bəzi sürücülər fikirləşirlər ki, yuxum gəlir. Qabaqda qəşəng bir restoran var, onu çatım saxlayaram. Və yaxud nə bilim, filan yerdə yaxşı bir ağac var, onun altında dayansam daha yaxşı olar. Bu deyimlə bir də görürsünüz ki, hadisə artıq baş verib. Dərhal. Bəli. Yuxu gəldi, dərhal dayanmalıdır, eləmi? Elə, dərhal dayanmalı, dincəlməli, yatmalı 15-20-30 dəqiqə. Nə qədər yata bilir, yatsın, yəni bir saat da yata bilər. Bəzən insanlar var ki, 15 dəqiqədə yatsam, özümü yəni, artıq gümrah oyanıram deyirlər. Bu artıq individualdır, yəni insana görə dəyişir. Bunun əlavə, təəssüflə qeyd etmək istəyirəm ki, artıq çəkili insanların yol qəzalarında dünyasını dəyişmə ehtimalı da daha çoxdur. Belə ki, deməli, hətta biz... Bunları xırdalasaq, yəqin ki, izləyicilərimiz üçün də maraqlı olar. Məsələn, deyək ki, sadəcə artıq çəkili və piylənmədən əziyyət çəkən, məsələn, morbid obez, bədən kütlə indeksi 40-ın üstündə olan çox kilolu insanların müqayisə etsək, bunların arasında ölüm riski olaraq
Demek ki artıq çəkili insanlarda digərlərinə görə 50% artırsa bu risk, morbid obezlərdə yol qəzalarında ölüm riski 80% daha yüksəkdir. Hətta 90% çıxan rəqəmlər də var ki, statistik olaraq bu insanların yol qəzasında salama çıxma ehtimalı demək olar ki, yoxdur. Yəni ölüm səbəblərini göstərirsiniz, Tuxan. Deyək ki, elə hadisə var ki, məsəl üçün, arıq adam tez sürüşür, küşənin arasından çıxdı. Əslində, arıq adamların da ölmə ehtimalı daha yüksəkdir. Çox, çox arıq insanların. Bəli, no, yəni, çünki... Yəni, səbəblər nə olur? Deyək ki, hadisə baş verib, maşın aşıb, xilas ola bilmir, yoxsa... Bəli, xilas ola bilmir. Xilas ola bilmir. Birincisi, çox vaxtı bu insanlar yuxuda olduqları üçün. İkincisi də kök insanlarda bu dayanıqlıq daha az olduğuna görə onların daxili orqanları daha çox zədələnir və onların dünyasını dəyişmə ehtimalı daha çoxdur. Həm eyni proses arıq insanlarda. Bəli, çox arıq insanlarda da belə baş verir. Buna görə də çalışaq ki, sürücü olub-olmamaqdan asılı olaraq, olmayaraq çəkimizi normada saxlayaq ki, belə hadisələrdən qorunaq. Yaxşı sual olacaq. Mən düşünürəm ki, bunu ayrıca da yaya bilərik. Normal sürücü çəkisi nə qədər olmalıdır? Qadınlarda ya kişilərdə də. Bu insanın boyuna, yaşına görə dəyişir. Məsələn, bir də burada normal biz çəkini rəqəm olaraq götürmürük heç vaxt. Məsələn, bizim qarşımızda iki nəfər dayana bilər. İkisi də 1.70 boyda, 80 kilo çəkidə olar. Biri deyək ki, sürücü olar. Onun qarın bölgəsində piylənməsi olar. Digəri də sürücü olar, amma idmançı olduğu üçün bu 80 kilo əzələ kütləsinin hesabına ola bilər. İkisi də 80 kilodur, ikisi də eyni boydadır. Amma biz idmançıya deyərik ki, sənin çəki normaldır. Amma digər uzaq yol sürücüsünə deyərik ki, sizin arıqlamağa ehtiyacınız var bir 10 kilogram. Çünki əzələ kütləsinin yox, yağ kütləsinin hesabına artıq çəkilirsiniz. Məsələn, qarın ətrafı pilləriniz daha çoxdur. Bunun hesabına sizin yəni, bu və ya digər xəstəliklərə yaxalama ehtimalınız daha çoxdur. Və burada yəni, biz sürücülərin, uzaq yol sürücülərinin yüksək təzyiqdən əziyyət çəkdiklərini görürük, daha çox ürək damar xəstəlikləri riskinin artdığını görürük, prostat vəzi problemlərini daha çox görürük, sidi yolu xəstəlikləri daha çox görürük, damarlarında daha çox problem görürük və s. bu siyahın ifadə edir. Bəs bunlara tövsiyələriniz nədir? Ki, bunları görməyək. Aha, burada sürücü oldun və ya olmadın, hamı sürücüyü əslində. Bizim sürücülərimizin bir məsələyə də toxunmaq istəyirəm ki, sükan arxasında çox agresivik və bunun da əsas səbəblərindən biri bizim bugün toplumumuzun sürücülər də daxil su içməməyimizdir ki, hətta bizə belə bir deyim var, yəni əsəbləşmişsən ki, su içə. Əslində, doğrudan da su içdiyimiz bunun zaman... Bunun bir fəlsəfi izahı var imiş. Bəli, də, su içdiyimiz zaman bu yəni biz hisslərimizi daha yaxşı kontrol altına alırıq və ona görə də mütləq bütün sürücülərə tövsiyəm su içməkdir. İkinci bir məsələ uzaq yol sürücüləri xüsusilə də oyaq qalmaq üçün energetik içkilərə üstünlük verirlər ki, bu gündəlik normanı aşır, yəni 2, 3, 4, 5, 6 bankaya qədər istifadə edirlər ki, bu da arzu olunan deyil, bu da ani ölümlərə səbəb olur. Çünki həm ürək damar xəstəlikləri riskini artır, aritmiyalara səbəb olur. Bundan əlavə, deyək ki, tərkibindəki şəkərə görə şəkərli diabet riskini artırır ki, artıq çəkili insanlarda zaten bu risk yüksəkdir. Və bununla da onlar, belə deyək də, qaş düzəndə yerdə burub gözü çıxardırlar. Çünki həm ölüm risklərini artırırlar, həm də bu və ya digər xəstəliklərin yaxalama ehtimalı artır. Çünki bugün statistik məlumatlar da göstərir ki, xüsusilə gənclər arasında ani ölüm səbəbləri məhz bu energetik içkilərin normadan artıq istifadə olunmasıdır və digər müəyyən preparatlar var ki, onları kontrolsuz istifadə olunması bugün ani ölüm səbəbləridir. Gənc yaşda insanlarda biz görürük ki, birdən-birə durduğu yerdə infarkt keçdi və ya aritmiyə oldu, dünyasını dəyişdi. Bunun səbəbi əslində bu energetik içkilərdəki uzaq yol sürücüləri. Hətta biz özümüz də bəzən rayona gedəndə deyirik ki, yolda bir energetik içki alım içim ki, yatmayım, yuxum gəlməsin, rahat yolu gedim və s. Buna diqqət yetirmək lazımdır ki, su istifadəsi, çünki bədənimizdə suyun 10% azalması bizim üçün həyatı təhlükədir. 5% azalması artıq bizim sinir sistemimizin sıradan çıxmasına, agresiv olmağımıza gətirib çıxardır və diqqətsizlik, ən əsası diqqətsizlik ki, bizim diqqətimiz yayınır. Biz artıq yəni kontrol edə bilmirik. Biraz sanki belə o insanlar deyir ki, məndə sanki belə dumanlanır beynim, türkündə beyin sisi deyirik biz ona, beyində dumanlıq yaranır ki, əslində biz çətin gördüyümüz bu məsələlərin çox asan həlli yolları var ki, bu da ilk növbədə su qəbuludur ki, əgər uzaq yol sürücüsünüz, ümumiyyətlə çalışın hər zaman maşınınızda bir şişə su olsun ki, suyunuzu yolda da olsanız yavaş-yavaş diyetoloqların həmişə bir məşhur tövsiyəsi var.
soruşan kimi deyilir, bol su için. Buna göre mi? Bəli, her şeyi görmek. Su bizim, biz 70% sudan ibarətik, yani insan orqanizmi. Ve su bizim bütün orqan ve sistemlerimizin normal funksiyası için vacibdir ki, bizim qanla orqanizmin ehtiyacı olan vitamin mineralları daşıması için olsun, bizim beynimizin fəaliyyəti için olsun, əzələlərimizin yani yaxşı tonusda olması için olsun, bu veya digər xəstəliklərə yaxalanma riskimizin aşağı olması olsun. Buna əlavə beyin ümumiyyətlə susuzluqla acılıq hissini qarışdırır. Əslində elə hey nəsə axtarıram, nəsə yeməyə deyən insanlar əslində su istəyir və onlar su içməyə başladıqda görürlər ki, tutuxan mən akasa sən demə ac deyilmişəm. Mən əslində su istəyirmişəm. Bəli, bu mövzuda yəni mütləq biz bütün sürücülərə və bütün özünü sağlam görmək istəyən insanlara tövsiyə edirik ki, çəkimizin 3% mislində gündəlik su ehtiyacımızı ödəyək və susamaq üçün su içməyi gözləməyək. Çünki sizdə susuzluq yaranıbsa, bu artıq o deməkdir ki, sizdə dehidratasiya başlayıb və bədəniniz susuz qalıb. Çünki bəzən görürük ki, biz doğrudan su içməyə başlayanda daha enerjili oluruq, daha aydın düşünürük, daha diqqətli oluruq bu və ya digər işdə, həmçinin sükan arxasında. Ona görə də elə hər şeyin sudan başlamaq lazımdır. İlk növbədə sağlam yaşamağa da, sağlam sürücü olmağa da məncə sudan başlamaq lazımdır. İkinci bir məsələ bu insanlar uzaq yola gedəndə yəni heç birinin biz dindirsək deməyəcəklər ki, həmən gündə 5 çeşid 5 porsiya meyvə tərəvəz istifadə edirəm. Yox, yol üstü hansısa bir fast food məkanına girib bir burger alar, bir kartoşka fri alar, bir energetik və ya bu və ya digər qazlı şirin içki alar və ya faydalı olduğunu düşündüyü bir meyvə şirəsi alıb içərlər ki, bunlar da qlisemik indeksi yüksək qidalardır. Qlisemik indeksi yüksək qidaları istifadə etdikdən sonra da bizim yuxumuz gəlir. Məsələn, çox insanlar var ki, xüsusilə ki, olan insanlar ki, mən plov yeyəndən sonra yuxum gəlir. Çünki düyünün qlisemik indeksi yüksəkdir və ya deyir ki, mən bu və ya digər fast food məkanında deyək ki, bir burger yeyəndən sonra belə halsızlaşıram, məni yuxu basır. Xüsusilə bunu ofis işçilərində görürük ki, bu ofis işçilərinin yemək yeyib şuşanın arxasına keçmək də adamı yuxuladır. Bəli, yuxuladır. Xüsusilə də dediyim kimi bu qlisemik indeksi yüksək qidalar. Bunlar nə deməkdir? Baxır necə yeyəcəksiniz, o da vacibdir. Bunu da mexanizmini izah eləyəcəm. Bu nəyə bağlı olur? Qan şəkərimiz sürətlə yüksəlir. Qlisemik indeks nə deməkdir? Bir qidanın qan şəkərini yüksəltmə qabiliyyətidir. Və qan şəkərimiz sürətlə yüksəldiyi üçün bir müddət sonra o qan şəkəri sürətlə də düşür. Bu da insanlarda o halsızlıq, yuxuluq hissi yaradır ki, sükan arxasında yatmaqlarının da daha bir səbəbi budur. İkinci bir məsələ bizim kökəlməyimizə necə olur ki, sürücülüyümüz yəni səbəb olur, dəstək olur. Bu ondan ibarətdir ki, yuxusuzluq orqanizm üçün ən böyük stresdir. Və uzaq yol sürücüləri daha çox gecə vaxtı yolda olurlar və onlar orqanizmə belə bir stres verirlər, yuxusuzluq. Və gecə biz yatmadığımız zaman kortizol hormonumuz yüksək olur. Bu aqressiv hormondur və kortizol hormonu yüksək olanda da biz gün ərzində qan şəkərimiz dalğalanır deyə biz gün ərzində özümüzü daha yuxulu hiss edirik. Bundan əlavə daha çox yemək istəyirik, daha çox yemək yediyimiz üçün kökəlirik. Bu kökəldiyimiz üçün daha zərərli qidalar istifadə edirik və düşürük belə bir burulğana və ondan çıxa bilmirik. Buna görə də çalışmaq lazımdır ki, indi düzdür şəhərə bu yük maşınlarını gecə vaxtlarında buraxırlar. Sürücüləri də başa düşmək olar. Axşam 9-dan sonra səhv eləmirəm, yük maşınları ondan sonra girə bilər. Buna görə onlar məcbur qalırlar bəzən bu saat gec saatlarda işləməyə. Amma istənilən halda bunu bir şəkildə növbələşdirmək lazımdır. Və yola çıxarkən qətiyyən qlisemik indeksi yüksək qidalar istifadə etməmək lazımdır. Mümkün qədər evdə yeməyi bol salatla, bol yaşıllıqlı, tərəvəzli salatla başlayıb, yeməyin ət hissəsini ikinci növbədə istifadə etmək və karbohidratları, yəni qarnir hissəsini, deyək ki, çörəkdir, makarondur, qarabaşaqdır və ya düydür və ya kartofdur, hər nəsidir. Onu axıra saxlamaq lazımdır ki, o zaman biz o qan şəkərimizin dalğalanmasının qarşısını almış olacağıq. Bundan əlavə yeməkdən öncə yaxşı olar ki, ev üsulu hazırlanmış alma sirkəsi istifadə etsinlər. Bir xörəyə qaşığını, bir stəkan suyu, bu da qan şəkərinin dalğalanmasının qarşısını alacaq və özlərini daha gümrah hiss edəcəklər gün ərzində. Və çox vaxtı da su içməməyinin səbəbi xüsusilə də uzaq yol sürücülərinin ondan ibarətdir ki, tualet sıxıntısı yaşayanlar yolda, onlar su içmirlər ki, mən hər dəqiqə maşını saxlamaq məcburiyyətində qalacağım. Əslində bu yaxşı haldır, çünki biz bu toksinlər bədənimizdə qaldıqca xəstəliklərə səbəb olur və biz imkan verməliyik ki, bu toksinlər bədəndən çıxsın. Buna görə də bunu bəhanə etməyib, özünüzə əziyyət verib, ehtiyac olarsa yolda 5-6 dəfə saxlamalı olsaz belə su içməyə diqqət yetirmək, sağlam seçimlər etmək, məsələn evdən yola çıxanda özünüzlə
bir yemək boksu götürə bilərsiniz. Bir özünüz üçün yemək götürəndə də çalışın daha təbii qidalar orada olsun. Bol tərəvəzli qidalar olsun ki, yolda artıq saxlayıb bu fast foodlardan istifadə etməyəsiniz. Məsələn, elementar olaraq bir ovuc çərəz, biraz quru meyvə götürüb ata bilərsiniz maşına. Ki acdığınız zaman və ya adi meyvələrdən acdığınız zaman onu istifadə edəsiniz. Çünki əks halda biz nə görürük? Saxlayır hansısa marketdə, hansısa paketlənmiş bir şirin şokoladlı bir piçeni və ya nə bilim, hansısa bir qidanı alır ki, paketlənmiş qidalar istifadə edir və ya çipslar alır istifadə edir ki, onu bilmədim nə atışdırım ki, növbəti məsələn restorana kimi özümü çatdıra bilim, orada nəsə yiyə bilim. Bax bu zaman əgər yanlarında deyək ki, bir banan olsa, həm kaliumla zəngindir, həm onları uzun müddət tox tutacaq. Həmçinin də enerjili saxlayacaq ki, o enerjisi içkilərə ehtiyac olmayacaq. Bir alma olar, bir iki xurma, gavalı, qaysı, yanında bir ovuc fındıq, badam, qoz, nə bilim, bal qabaq tumu bücələrinə uyğun olanları deyim. Bunlar olsa, onlar bu problemlərlə daha az rastlaşacaqlar və həm çəkilərini kontrol altında saxlamaq daha rahat olacaq. Həm sabah deyək ki, ola bilər o fast food aldıqları fast food və yaxud o paketlənmiş hər hansı bir şokolad, piçeniya daha ucuz ola bilər. Amma onu düşünsünlər ki, sabah hansı bir xəstəliyə yaxalananda bugün bundan belə deyək, özlərinə etdiklər qənaəti sabah xəstəliklərinə, dərmanlarına, həkimlərə xərclənəcək. Çünki bugün təbii ki, insan komforta tez öyrəşir. Dərman şirkətlərində o lazımdır ki, sən otur rahat maşınla istədiyin yerə get çat, kökən. Mənim müştərim. Mən də dərmanlarımı satım. Və buna görə də biz özümüz, öz sağlamlığımızın qeydinə qalmalıyıq. Ömrü verən Allahdır, amma o can bizə əmanətdir və biz onu qorumalıyıq. Bəli, qorumalıyıq ki, daha, yaşadığımız ömrü daha keyfiyyətli yaşayır. Tutuz hanım, bir qısa və çox vacib bir mövzuya da istəyərdim ki, aktual bir mövzudur əslində. Hamilə qadınlarla bağlı onların sükan arxasında keçirdiyi dövr. Təbii ki, hamiləlik dövründə insan kökəlir, biraz şişmanlaşır. Həm də bətnində bir uşaq böyüyür. Onlara nə tövsiyələriniz var? Onların qidalanma rejimi, sükan arxasında oturma rejimi, uzaq məsafə və s. Məsələn, bax, bunları bir qadın olaraq sizin dilinizdən eşitmək bizə maraqlı gəlir. Əslində qaydalar hamı üçün eynidir. Hamiləlik bir xəstəlik deyil. Bu, hər bir xanımın arzu etdiyi bir dövrdür həyatında. Təbii ki, əgər normal hamiləlikdirsə, hər hansı bir başqa bir problem yoxdursa ki, məsələn, həkim tərəfindən deyilib ki, sən deyək ki, təzyiqin yüksəkdir, həyəcanlanma olmaz və s. Onların sükan arxasında olması arzu olunan deyil. Uzaq yola çıxmaq hamiləliyin son 3 ayında, 3-cü trimestrində arzu olunan deyil. Çünki erkən doğum başlaya bilər, başqa problemlər ola bilər qadınlarda. Məsəl üçün, o dönəmdə yarana biləcək patologiyaların ehtimalı daha çoxdur. Amma deyək ki, hər gün qadın işdən, evdən çıxır, işə gedirsə və sükan arxasındansa, mən burada hər hansı bir problem görmürəm. Bütün insanlar kimi hamilələr də normal qidalanmasına fikir verərək, sağlam qidalar seçərək, hamiləsiz deyək, iki nəfərin yerində yemək lazım deyil. Çünki bu da əslində hamiləlikdə çəkinin çox alınmasına səbəb olur ki, biz sadəcə birinci 3 ayı elə normal necə yerdisə elə yeyin deyirik. İkinci 3 ayında 300-350 kilokalori daha artıq və üçüncü trimestrdə də eyni 300-350 kilokalori daha artıq qəbul etməyiniz kifayətdir ki, siz dünyaya sağlam övlad gətirəsiniz. Stresdən mümkün qədər uzaq durmaq, hər zaman yanınızda suyunuzun, sağlam atışdırmalıqların olması vacibdir. Daha sakin, təmkinli olun. Bu mövzudakı həm bu hissləriniz övladınıza yansımasın və sağlam qidalanın. Çünki əslində qidalanma ana bətnində başlayan və həyat boyu davam edən bir davranışdır. Və elə istər sükan arxasında olsun, istər belə olsun, ana nə qədər sağlam qidalanarsa, bu gələcəkdə övladın da doğru seçimlər etməyinə səbəb olacaqdır. Və çox maraqlı bir elmi çalışma var ki, sən demə, döllənmədən, ya mayalanmadan 2 həftə öncə atanın yemək seçimləri gələcəkdə övladın yemək seçimlərinə də təsir edir və bugün müasir insanın həyatını stresssiz düşünmək mümkün deyil və əslində bizi çox yemək yeməyə badar edən səbəblərdən biri də stresli olmağımızdır. Çünki gələn pasiyentlərlə də söhbət edəndə görürəm ki, doğrudan da bu yeməklə aralarında bir duyğusal bir bağ var.
emosional bir bağ var ki, onu aşa bilmirlər ki, belə insanlar var. Əsəbləşdim, yedim, həyəcanlandım, yedim, sevindim, dedim, gedək, oturaq nəsə yiyək və s. İstənilən halda çalışmalı. Sonra da baxırıq ki, pis vərdişə çevrilir. Bəli, pis vərdişə çevrilir və həm sükan arxasında, həm normal həyatımızda da bizə problemlər yaradır. Xüsusilə də baxın, bu taksi sürücüləri bugün bu mövzuda toxunmaq istəyirəm ki, çox agresivdir. Bunların əksəriyyəti ilə sükan arxasında qidalanır. Bəli, sükan arxasında qidalanırlar, yenə qayıdıram, su içmirlər və bu da onların qəzalı vəziyyətlər yaratmasına səbəb olur ki, bəzi agresiya, bəli, çox agresivdirlər və biz sürücülər onlara yol veririk deyə, bu ona görə onlar düşünməsinlər, onlar çox yaxşı maşını idarə eləyirlər, özlərini qəhrəman hiss eləməsinlər. Sadəcə onlara bulaşmaq istəmədiyimiz üçün, yol qəzalarını özümüzü qorumaq üçün məcbur o ki, taksi görəndə biraz kənarlaşıb, biraz yolu açaq ki, keçsin və yarana biləcək problem bizdən uzaq olsun. Amma istənilən halda yaxınlarımız minir bu taksilərə, evlatlarımız minir. Onlara da, ümumiyyətlə, taksi şirkətlərinə də yaxşı olar ki, bu insanların, xüsusilə gecə növbəsində çalışan insanların qidalanmalarına fikir versinlər, test etsinlər ki, onlar hansı vəziyyətdə necə olur ki, oyaq qalırlar bu qədər və bir neçə gün hətta gecə növbəsində çalışırlar və daha sonra, çünki yarana biləcək şikayətlər bu şirkətlərin də nüfusuna mənfi təsir edəcəkdir. Tutu xanım, çəki olaraq bilirəm, ideal sürücüsüz. Bəs yəni, bir sürücü olaraq necə sürücüsüz? Özünüzü necə xarakterizə edirsiniz? Özümü necə xarakterizə edirəm? Durum deyim ki, çox belə, çalışıram ki, disiplinli sürücü olum, amma həkimi, bəzən olur ki, yoldayıq, təcili hansısa bir şəkər xəstəsi zəng eləyər, nəsə təcili bir şey soruşar. Bu mövzuda bəzən problemlər yaşayıram ki. Yəni, telefonla danışırsınız? Selektorla danışıram da, bu məsələni həll etmişəm. Bəzən hər bir insan kimi bəzən olur ki, haqsızlığa dözməm olmadığı üçün bəzən emosional ola bilərəm. Amma bunu da təbii ki, özümə zərər verirəm. Çünki əsəbləşəndə olan mənə olur, digəri sürür, çıxır, gedir yoluna. Çalışıram təmkinli olum, çalışıram ki, nümunəvi sürücü olum. Amma 100% buna nail ola bilmişəm mi? Bu Azərbaycan reallığında sanki biraz mümkün deyil. Səmimi olmaz desəm ki, nümunəvi sürücüyəm. Belə səmimi etiraflarınıza görə çox sağ olun. Və düşünürəm ki, həkim dietoloq Tutu Zeynalova bizə çox böyük və faydalı məlumatlar verdi. Mən təşəkkür edirəm studiyamızın qonağı olduğunuza görə. Əlavəniz varsa buyurun, yoxdursa sağollaşaq. Mən istəyirəm bir daha üstündən gecəyə və tamaşaçılarımıza, izləyicilərimizə bir daha deyim ki, çalışın ki, sükan arxasında diqqətli olasınız, normal yatın, çünki yuxu rejimimiz də bizim həyatımıza çox təsir eləyir və 3-2-1 prinsipinə riayət edin. Yatmazdan 3 saat əvvəl yeməyinizi dayandırın, 2 saat əvvəl su içməyi dayandırın və 1 saat əvvəl də mavi işığı, yəni ki, telefonlarınızı kənara qoyun ki, sağlam yuxu yatasınız və saat 11-dən 11 qatarını buraxmayın, gecə 11-də çalışın ki, artıq yerinizdə olasınız. Bu, növbəti gün özünüzü daha gümrah, rahat hiss etməyinizə və sükan arxasında da öz əsəblərinizə, emosiyalarınıza daha yaxşı hakim olmağınıza səbəb olacaqdır. Təşəkkür edirəm, Tutu xanım. Sağ olun ki, dəvətimizi qəbul etdiniz. Bizim qonağımız həkim dietoloq Tutu Zeynalova idi və sürücülər üçün çox faydalı məlumatlar verdi. Fikirləşərsiniz, həkim dietoloq hara, sürücülü yara. İndi bizi dinlədiyiniz üçün, izlədiyiniz üçün təşəkkür edirik və ümid edirik ki, çox faydalı məlumatlar əldə etmiş oldunuz. Növbəti görüşlər edirik. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi